Doktor bu uşaq hər 3 ayda bir, 4 ayda bir belə qızdırırdı. Biz də buna antibiotiklər verirdik, keçirdik. Hər dəfə sidik yolu infeksiyası keçirir, amma qızdırmalarla keçirir. Və uşaq gəlir çatır 5 yaşına və ya 6 yaşına, yəni üzərindən illər keçir belə deyək. Amma proses davam edir hələ də. Böyrəkdə də bəlli bir hüceyrə sayı var və bu zədələnmələr hər dəfə bəlli bir hüceyrə qrupunun ölümünə səbəb olur. Uşağın zamanla böyrək fəaliyyəti dayanır. Salam, hər vaxtınız xeyir. YouTube kanalımızda xoş gördük hər birinizi. Uşaqların uroloji problemlərindən danışmağa davam edirik. Uşaqlardakı sidiyin axara və böyrəklərə doğru geri qayıtması, yəni reflüks problemi haqqında danışmışıq. Yəni ağırlaşmaları nələr ola bilər, hansı səbəblərdən olur, nələr ona səbəb olur və bunun qarşısını necə almaq olar, bu haqda danışmışıq, əməliyyat necədir və s. Digər bir məsələ var ki, bu məntiqli bir sualdır, verilir hər zaman. Uşaqlarda reflüks problemi uşaqda varsa və gec dövrdə aşkarlandısa, deyək ki, uşağın reflüksı başlayıb 1 yaşında və yaxud da 1 yaşından şikayətlər başlayır, amma hər dəfə sidik yolu infeksiyası keçirir, amma qızdırmalarla keçirir. Bunu isə bir tənəffüs yolu infeksiyasındakı qızdırmaymış kimi müalicələr olunur və antibiotik müalicəsi olunduğuna görə üstü, yəni müalicə olur, keçir və araşdırılmır və uşaq gəlir çatır 5 yaşına və ya 6 yaşına, yəni üzərindən illər keçir belə deyək, amma proses davam edir hələ də. Günün birində bir infeksiya zamanı, yəni qızdırma zamanı bir sidik analizi baxılır və yaxud da təsadüfən bir ultrasəs müayinəsi olunur. Böyrəyin ölçüsünün kiçik olduğu izlənilir, sidikdə infeksiya olduğu görünür və araşdırılıb görülür ki, bu uşaqda reflüks var və geri dönüb baxdığımız zaman bu uşağın anamnezində, ailədən soruşduğumuz zaman, doktor bu uşaq hər 3 ayda bir, 4 ayda bir belə qızdırırdı, biz də buna antibiotiklər verirdik, keçirdi. Əslində elə həmin vaxtlar uşaq sidik yolu infeksiyası keçirirdi və o infeksiyalardan isə reflüks nəticəsində böyrək zədələnirdi. Böyrəkdə də bəlli bir hüceyrə sayı var və bu zədələnmələr hər dəfə bəlli bir hüceyrə qrupunun ölümünə səbəb olur. Uşağın zamanla böyrək fəaliyyəti dayanır. Misal üçün, irəli yaşlarda reflüks aşkarlandı, biz nə edirik? Təbii, mütləq şəkildə sintiqrafiya müayinəsi dediyimiz böyrəyin fəaliyyətini yoxlamaq üçün olan bir müayinə edirik. Bu müayinənin nəticəsində böyrəyin fəaliyyətinin 10%-in üzərində adətən olduğunu gördüyümüz zaman bunun orqanizmə, yəni o uşağa faydası ola biləcəyini ailələrə izah edirik. Amma adətən 7 və 5%-in altında bir funksiya gördüyümüz zaman bunun uşağa çox bir faydası olmayacağını deyə bilirik. Normalda böyrəklərin fəaliyyəti 2 yerə bölünmüş olur. Yəni 2 böyrək orqanizmin yükünü 2 yerə bölərək 100%lik yükü 50% olaraq bölürlər. Yəni sintiqrafiya müayinəsində böyrəyin fəaliyyəti 50% görünməlidir normalda. 3% ilə 5% arasında dəyişiklik ola bilər. Yəni bir böyrəyin fəaliyyəti 47%, birininki 53% olarsa, bu da normadır. Ancaq 5% və üzəri, xüsusilə 10%-in üzərində bir fəaliyyət fərqi görürsə, burada ciddi bir problem var. Və dediyim kimi 10%-in üzərində bir fəaliyyət görsək, bu böyrəyin uşağın yaşından asılı olmayaraq fəaliyyətini bərpa etmək dedim, qorumaq ən azından mümkün olur. Ona görə hər hansı bir yaşda reflüks araşdırıldığı zaman buna tam ümidsiz baxmaq lazım deyil. Önəmli olan böyrəyin həmin vaxtı mövcud olan fəaliyyətidir. Əgər fəaliyyət bəlli bir faiz üzərindədirsə, o böyrəyi qurtarmaq mümkündür. Diqqətinizə görə təşəkkür edirəm və qeyd edim ki, YouTube kanalıma abunə olmanızı xahiş edirəm. Çünki bizim videolar paylaşıldığı zaman abunələrə bildirim gəlir onlayn olaraq və siz bu videoları rahat şəkildə izləyə bilirsiniz. Təkrardan təşəkkür edirəm. Diqqətinizə görə minnətdaram.